Allah Teala buyurur Nahl suresi 97. ayette "Men amile salihan min zekerin ev unsa ve huve mu'min felenuhyiyennehu hayatan tayyiben." Hər hansı kişi və yaxud da qadın iman gətirdiyi halda salih əməl edərsə, biz ona xoş həyat verərik. Biz ona xoş həyat verərik. Hər hansı kişi və yaxud da qadın iman gətirdikdən sonra salih əməl edərsə. Deməli, xoşbəxtçilik istəməyən yoxdur. Hər bir insan xoşbəxt olmaq istəyir. Ən başlıca amil xoşbəxt olması üçün iman və sonra imanın tələb etdiyi şəkildə salih əməldir. Və alimlər buyurur ki, baxın deyir, Allah-u Teala demədi ki, biz ona doğruzu verərik. Biz ona mal dövlət verərik, onu zəngin edərik demədi. Allah-u Teala buyurur ki, فَلَنُّحْيِيَنَّهُ حَيَاتًا طَيِّبًا Biz ona xoş həyat verərik. Yəni, bu da onu bildirir ki, iman gətirib salih əməl edən insan hər bir halında xoşbəxtdir. Hər bir halında xoşbəxtdir. Ona kasıblıq üz verir, xoşbəxtdir. Ticarətdə problemlər yaranır, bankrot olur, iş yaxşı getmir, yenə xoşbəxtdir. Xəstələnir, yenə xoşbəxtdir. Niyə? Ona görə ki, bu insanda ona üz verəcək hər bir halı qarşılamaq üçün əsaslar var. Yəni, o əsaslar sayəsində insan düzgün qarşılayır. Yəni, iman var. Və imanına görə nemət gəldiyi zaman neməti şükürlə qarşılayır. Və müsibət gəldiyi zaman, sıxıntı gəldiyi zaman səbirlə qarşılayır. Və hər iki halda da Allah-u Teala onun qəlbinə hidayət, sevinç, hüzur yerləşdirir. Necə ki, Allah-u Teala buyurur, وَمَنْ يُؤْمِنْ بِاللَّهِ يَهْدِي قَلْبَهِ Kim Allah'a iman gətirərsə, Allah-u Teala onun qəlbini hidayət edər. Al-Qamə rahiməullah deyir ki, yəni bu o insandır ki, başına bir müsibət gəldiyi zaman, yəni onun Allah Teala tərəfindən olduğunu bilər və Allahın bölgüsünə, Allahın təqdirinə razı qalar, təslim olar və Allah Teala onun qəlbini hidayət edər. Yəni onun qəlbinə hüzur, sevinc və rahatçılıq yerləşdirər. Amma düzgün gətirməyən insan, yəni düzgün iman gətirməyən insan və yaxud da ümumiyyətlə iman gətirməyən insan görürsən ki, nemət gəldiyi zaman şükür eləmir və müsibət gəldiyi zaman da vahşivən qopar. Məsələn, bankrot olub, ixlasa uğruyub, başını divara çırpır, saçını yolur, üzünü vurur, vahşivən qoparır. Yəni, insan bu hərəkətləri ilə sözsüz ki, o müsibəti geri qaytara bilmir. Və iki, o həqiqi müsibətə düşər olur. Yəni, onun müsibəti həqiqi müsibət olur. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İnnallah idə əhəbbə qəvmən ibtələhum. Allah Teala bir qövmü sevərsə, onları imtihana çəkər. Fəmən radıya, fələhur rida. Kim müsibət zamanı razı qalarsa, ona Allahın razılığı vardır. وَمَنْ سَخِطَ فَلَهُ السُّقْتُ Ve kim gazeblenerse ona Allah'ın gazebi vardır. Kim gazeblenerse ona Allah'ın gazebi vardır. Yani burada en büyük bedbehçilik, müsibet zamanı vahşiven koparan insanın, razı kalmayan insanın en büyük bedbehçiliği Allah'ın gazebini kazanmasıdır. وَمَنْ سَخِطَ فَلَهُ السُّقْتُ Ve kim gazeblenerse ona Allah'ın gazebi vardır. Ona görə insana əsr xoşbəxtçiliyi qazandıran imandır. Və imanın tələb etdiyi şəkildə salih əməllərdir. Və o zəiflədikcə, yəni insana təsir edir. İman zəiflədikcə artıq baş verən hadisələr təsir edilir. İnsanın stres, təzyiq, şəkərə tutulmasına, Allah qorusun, yəni bu kimi fəsadlara gətirib çıxardır. Ona görə insan bilməlidir ki, qəlb orqanlar içərisində ən əzəmətli, ən şərəfli orqandır. Və Allah Teala'da ən şərəfli ibadətləri qəlb üçün ayırır. Tövhid, Allahı sevmək, təvəkkül, Allahı sevmək, ümid, qorxu, bu ibadətlərin hamısının yeri qəlbdir. Və buna görə də insan çalışmalıdır ki, qəlbə
Yani Allah'ı tanınmak için yaradılan bir eve başka bir şeyleri yerleştirmemelidir. Pazarı, alveri ve diğer meseleleri kalbe yerleştirmemelidir. Olabilir Müslüman da milyoner olsun, ama o mal devlet insanın elinde olmalıdır. Ne vaxt kalbine dahil ettiyse, onun özüyle ona əzab verilir. Yani Allah Teala bir kimse kalbine Allah'tan başkasını dahil ederse, onun özüyle ona əzab verilir. Ve ne vaxt ki insan ticaretini derde çevirir veyahut da diğer meseleleri esas derdine çevirir ve onda insanın problemleri daha da artır. Ona göre Hasan-ı Basri rahimahullah buyurur ki اِجْعَلْ هَمَّكَ هَمَّنْ وَاحِدَ هَمَّ الْمَعَادِ. Yani sen bütün dertlerini bir dert elə. Ahiret derdi. Eğer esas, insanın esas derdi, ahiret derdi olarsa ve dünyavi işleri de axarına düşür. Ama ne vaxt ki insan dünyanın işlerini derde çevirirse, onda insanın dünya kadar da derdi olur.